Bugün dünya iqtisadiyyatı yenidən formalaşır. Çünki Ukrayna müharibəsi fonunda müşahidə olunan toqquşmalar özüyle iqtisadi sanksiyalar gətirdi. Rəsmi Moskvanın da buna cavabı gecikmədi. Rusiya istehsal etdiyi məhsulların ixracına məhdudiyyət tətbiq etdi. Bu isə təbii ki, Rusiyanın ticaret tərəfdaşı olan ölkələrə, o cümlədən Azərbaycana mənfi təsir edəcək. Biz Rusiyadan ilk növbədə istehlak bazarında kifayət qədər ciddi aslayıq və bura ərzaq məhsulları daxildir, bura əhalinin gündəlik tələbat malları daxildir ki, bunlar olduqca önəmlidir. Biz misal üçün Qazaxıstandan da nəyisə ixal edirik, Türkiyədən də nəyisə ixal edirik, amma o məhsulların istehsalını üçün Rusiyanın xam malı lazımdır, Rusiyanın hansısa məhsulu lazımdır ki, onsuz o ölkələr onu istehsal edə bilməyəcək və demək bizə də ixrac edə bilməyəcək. Bu nöqteyi nəzərdən, rəsmi olaraq göstərilən rəqəmlərdən daha dərində asılıq. Bugün Rusiya Azərbaycanın qeyri-neft sektorundan xam malın idxalında böyük payı malikdir. Bu ölkədən xam malında idxalına qadağa qoyulması yerli istehsalçıları çətin vəziyyətdə qoya bilər. Nəticədə ölkədə süni qiymət artımları və hansısa malların piş taxtadan yoxa çıxmasına şərait yaradar. Azərbaycana da bunun təsir edəcəyi şübhəsizdir. Əgər bugün buğdağın qiyməti dünya bazarında bu dərəcədə katastrofik həddə artırsa, onda istər-istəməz nəzər aldıqda ki, buğdanın qiymətinin artımı, tövlükdə ərzaq məhsullarının qiymətinin artımı deməkdir. Yaxın müddətli perspektivdə Azərbaycanda inflasiyanın sürətlənəcəyini gözləmək mümkündür və ona görə də mən hesab edirəm ki, təxirə salınmaz preventiv tədbirlər ölkə hökumətinin iqtisadi bloku və bank sektoru tərəfindən həyata keçirilməlidir. Bir sözlə, baş verən qlobal proseslər iqtisadiyyatımıza mənfi təsir edəcək. Bunu minimuma indirmək üçün ilk növbədə idxaldan asılılığı aradan qaldırmaq lazımdır. Eyni zamanda yerli istehsal daxildəki xam malla təmin edilməli, sahibkarlara müəyyən iqtisadi güzəşlər təklif olunmalıdır. Əks halda bahalaşma qaçılmaz olacaq.